Və mənim əlbəttə ki qonağımı əminəm ki bir çox izləyən izləyicilərim tanıyır. Bir vətənpərvər babamız var ki, bu da Ağababa İskəndərovdur. Ağababa bəy, xoş gəlib səfa gətirmisiniz. Danışın. Danışın, ürəyiniz istəyirsə danışın, sizin ürəyinizə qurban olaq. Ağababa bəyi tanımayanlar, yəni yadından çıxanlar bir də yadınıza salım ki, ilk qələbə xəbərini eşidən an əlində bayrağı ilə küçələrə çıxaraq hər kəsin qəlbində iz qoyan bir babadır ki, bax o baba bizim studiyamızın yenə də qonağıdır. Xoş gəlmişsin, ay babacan. Qələbəmiz mübarək. Qələbədə danışım. Ürəyiniz nədən istəyir, ondan danışın, babacan. İndi mən Allahın izni ilə, mən həmişə toplantılarda, iclaslarda çıxış edəndə Allaha yalvardım, deyirdim, nə olur. Necə ki, mən Almaniyanın bayrağını indirib, Sovetin bayrağını sarsmışım. Allah qoysa, Şuşada, Xankəndində, Kəlbəcərdə, gelib Azərbaycan bayrağını özüm taxacam. Ona görə Allah heyətimə çatdırdı, bu bayrağı ona görə götürmüşəm. İndi Ali Başkomandanımıza Allah kömək olsun, Xudavəndərim onu saxlasın, çox yaşasın deyirəm ona. O qriyatı tərpəndi, gözəl ordu yarattı, 20% işğal olan torpaqlarımızı 40 gündə azad elədi. 30 ildə alınmışdı. 45 gündə torpaqları qaytardı, qələbə çaldı. Gözəl ordularımız var, gözəl komandirlərimiz var. Onların hamısına sağ olsun deyirəm, min yaşasın deyirəm. Torpaqlarımız geri qaytardı. Aldılar, qələbə çaldılar, bizi sevindirdilər. Orada olan şahitlərimizə də Allah rəhmət eləsin deyirəm. Onlar canları ilə, qanları ilə, qriyatları ilə torpaqlarımızı qaytardı, şahid oldu. Onların adı neçə ki var bizim qəlbimizdə, Azərbaycan xalqının qəlbində, onlar yaşayacaqdır. Onlara Allah rəhmət eləsin deyirəm. Onların da valideynlərinə Allah səbir versin. Prezidentimizi də Allah yerin göz babasından saxlasın. Prezidentimiz çox qriyatı tərpəndi, namusu tərpəndi. Anasının sütü, dədəsinin çörəyi ona halal olsun. Prezidentimizin bu qələbəsi tüm xarici hökumətlərin hamısına yayıldı. O yer yox ki, prezidentə təbrik məktubu yollamayaraq, bu qələbəyə görə 45 gündə qələbə çaldı. Nə zarafatı, ordularımız sağ olsun. Gözəl ordularımız var, ordularımızın qazasını alın. Ordularımıza mən qurban olun, onların qazasını alın. Qələbə çaldı, topaqlarımız aldı. Azərbaycan millətin hamısının göz aydın olsun. Amin, düzdür. Babacan, Şuşamıza artıq bayraq sancılıb, amma, üzülü sən, bayraq sancılıb. Babamız isə qeyd edir ki, Şuşaya özüm bayraq sancmasa, hələ də düşünəcəm ki, mən nə səhəyəsində yarım çıxdım. Demirəm, ona görə, Allah qəlbimi çatdırdı, öz eğitimə çatdırdı məni. Deyim, Allah, nə olar, o bayrağı mən də dalgalandıram, götürəm. Şuşamı çıxasın, sən canınızı qurban olaraq. Babacan, bax, siz istəyirdim ki, bizə bir siz nəyə danışasınız, amma qısa reklam arasından sonra baba bizə nələr danışacaq, vaxtı ilə Şuşadan gələn zaman nələrə şahid olub, o haqda qısa reklam arasından sonra. Göyçə şiirin bayaqdan deyir, de gəlsin babacan. Deyim, yazırsam. Sən de, mən eşidirəm. De. Şirindir torpağın, sərindir havan. Hanı sənin kimi dağ olan göyçə, dolansam dünyanı, gəzsəm hər yana, sənin kimi suyu sağ olan göyçə, çox əziz tutsan gələn qonağı, şairlər könlünün coşan bulağı, ələsgər alının gözəl oylağı, dillərdə söylənib yad olan göyçə, söhbətdə, ziniyyətdə Nəcəfi tanı, şair Məmməd Söyün ilmi dərgəni, Senin de eserin söhbet sanı, ustasların meskanı az olan göçe, Kazak, Gence gelip sende yaylayır, şiş kebap elinde sakı paylayır, coşkun coşkun bulakların kaynayır, şehirler başında şan olan göçe, ağır çadırın yaylaklarda kurulur, ağa baba sen görür, kalbi durulur, sömgü kimi könüllere vurur,
Camanda üreten pay alan göçe. Bu da benden bir oran gözelliğini. Can dostlar, bizi izleyen izleyicilerimizin nezene çatdırmak istedim ki, bizim babamız məhz İravanın Göyçə mahalındandır. Və Göyçə ilə bağlı dediği şiirlər, özü şair qəlbli bir babamızdır bizim. Özü də yazardı, şairdi. Hə, babacan, nələr yazır, bir nələr bir bilsəz, bugün sizi dostlar, bax, bununla feyziyyəb edəcək. Mən studiyamızda bizim babamızla bərabər canlı yayım apardığım müddət ərzində həmkarım Ərtuğrul da elə Qarabağ qazısı Tutanımın evindən canlı yayınlar. Qazana da şeyim var. İnşallah indi babacan. Və hal-hazırda mənim redaktorum və eyni zamanda tamaşaçılardan da bizə çoxlu şeirlər gəlib. İnşallah bir neçə dəqiqədən sonra istəyim səsləndirim. Amma qalın indi səsləndirir və eyni zamanda redaktorum deyir ki, Ərtuğrul bayaq deyir ki, atamın, ki sənə sürprizim var, sürprizim var və məhz o sürprizin zamanı elə indidir. Arazi ayırdılar, mil ilə duyurdular. Mən səni ayrılmazdım, zor ilə ayırdılar. Bu mənim balaca oğlum Rüstəm bəyin dediyi şeir idi. Bəli, Mətanət xanım, sizdə nələr var, nələr? Ama bu şehri Türkiye'nin Cumhuriyeti'nin başbakanı Recep Tayyip Erdoğan'ın dediği an her birimizin kalbine bir isti sevgi muhabbeti yağmıştı. Arası ayırdılar, mil ile doyurdular. Ben senden ayrılmazdım, zor ile ayırdılar. Aylaçın, canlaçın, men sene kurbanlaçın. Can, ne diyorsun babacan, de gelsin. Başına döndüğüm gülürlü ana. Haydi gözlerin azarla beni. Üreğin köylenip dolanda herden yaralı bayatı yazarla beni. Topun az kolları dolup canıma. Yürüş edip, leşker verip kanıma. Kimsem yok gurbette yere yanıma. Yandır kevrim ise köz ağla beni. Kanım çok sevdi ki onu durgunam. Atam için düşüp ona vurgunam. Gece gündüz ağlamaktan yorgunam. Yazda yaralandım, yaz ağla beni. Ahırki cephede hizle çekildi. Köyden parça parça ete söküldü. Nece diviziyalar yoka çekildi. Ben deyim derdimi yaz ağla beni. Tekse sen döysen ağlayan ana. Milyon milyon sene et ağlayan ana. 18 yıl beni saklayan ana. Tosşuman içinde az ağla beni. Belinde yatıram uzaksa yolum. Tepemi soksun yanmışsa kolum. Hekimler soruşur nereye dağılım. Topla bu derdimi yaz ağla beni. Arabalıyam yaralarım kan ağlar. Gözler baş hekimler yaramı bağlar. Ana meseninde geldiğim şahlar. O şirin laylanla azarlı ben. Ondan Allah'a yalvardım. Yaralandım özüm aleyhim ile. Günü gün olsadan kaytaran Allah. Dertlerin dermanı, canı fermanı. Yusuf'u zindandan kurtaran Allah. Ben kurbanım erenlerin serine. Cenab-ı ki gözellerine. Peygamberin kalkan gözlerine kalk yiyip bizi yaradan Allah. Bu yazık çalma salma kümanım. Çağırın Mehmet el Mustafa'nım. Mehdi sahibi Erzaman hanım. Sahili borçtan kusaran Allah. Karadaş'a mevle verip yerittin. Küllü keyanatı belgeler ettin. Göğeler Mehmet'le eli götür. Ay günü göğde yaradan Allah. Kerem koy, dağı, taşı, Kur'an'ı, Mekke'yi, Menni'yi, Cem Horasan'ı. Sen buyurdun göğden indi Kur'an'ı, Mehmet Şahin'le gönderen Allah. Ara baba özümü salma cumada, yar var Mehmet'e 12 imama, adı sana belli zilfkar çalana, 1007'in özünü adana Allah'a kurbanım. Maşallah. Babacan, sizin yaddaşınıza mən bu dəqiqə vali, həmi vali. Baba bir şeirlər deyir, bir sinə dəftər şeirlər deyir ki, mən qalıram mat.
Babacan, bir sənə gətirəcəm sənə babacan. Bu bir sənə nədir? Bayramın mücahi vardı. Babacan, qoy mən bunu deyim sonra səndir. Gör sənə nə gətirmişəm. Bu bir sənə nədir? Bu, mənfur düşmənlərin pullarıdır. Hansılar ki, vaxtilə bizdən işğal etdiyi evlərimizdə utanmaz-utanmaz bu 30 il ərzində yaşadığı zaman biz işğaldan azad edəndə qoyub getdikləridir. Gedib ona həmin evlərdən qənimət götürmüşəm erməni pullarını. Hə, babacan, bax, ermənilərin pullarını gedib götürmüşəm. Götürməmişəm, qoyub getmişlər, onu qənimət olaraq özüm gətirmişəm. Nə deyirsən? Ucuz pullarını götürmüşəm. Ucuzlu insanların ucuz pulları olar da. Hə, babacan? Bax, bu erməninin puludur, erməninin puludur. Gördün, babacan? Can. Ah, babacan, babacan. Şirkada bayramın mükayeni vardı, korkunç şeyleri. İrdeyev, Yunus vardı, katibiydi. O haqda birazdan danışaqdı. Gel, biz sen, biz sen neden danışaq? Baban dedi. Babacan, biz sen neden danışaq? Parada getdin, hərbi parada. He. Getdin parada. Gəlin, baxaq bərabər, görək hərbi paradda. Babamız orada necə qarşılandı? Mən uşaqların qasında diz çöküyəm. Qələbə yazan itkərin paralarını. Siz qazi döyüşsünüz, siz qəhrəmansınız. Oğluma görə çox sağ ol. Sənin əziyyətli yerdə qalmışdı. Oğluma görə çox sağ ol. Ay komutan, gör kim gəlir. Azərbaycan, tarihlərə düşdüm, adım Can Azərbaycan, getmişəm bayraq əlində qələbə. Qələbə günü, bəli, çıxmışsın yenə küçələrə. Onunla görüşdük. Kiminlə görüşdün? He. Kiminlə görüşdün orada? Gəldi onunla. Gəldilər, gəldi, apardı məni. Deyir, gör kim gəlir, gör kim gəlir. Can. Uzaqlarda apardı məni. He. Getdi əskərlərə mi, vətəndaşlara mı təqdim elədi səni? Orada da şeydir. Azərbaycan, Azərbaycan, Can Azərbaycan, görümü yaşasın Can Azərbaycan, tarihlərə düşdüm adım Can Azərbaycan. Can, babacan, su qoymuşam sənə üçün, sənə qoymuşam olaram mən, Can. Babamız gözə gəldi, oradan duz ver, duz ver, duz ver, mən demişəm axı sənə, babamız gözə gəldi, ver görüm, babamızın başına bir duz dolandırım, ay babacan, duz dolandırın başıma. Gözə gəlməyəsən, babamızın gözə gəlməsin, bütün qadadan, baladan babamız uzaq olsun. Can, Allah babamıza yalnız və yalnız can sağlığı versin, gözdə pis insanların, mənfur düşmənlərin gedib özünə dəysin. Çırt da çırt yansın da burada duzumuz, hə? Can, babacan, əskərlərimiz səni görəndə, hərbiçilərimiz səni görəndə, sevindilərmi? Allah sizi saxlasın, mən də sağ əlim başınıza. Can. Ay, sizə qurban olaram. Mən də sizdən arzulayam. Nə gəlir ürəyinizdən arzularınız olur, ona çatın. Can. Babacan, indi ürəyində nə arzu var? Hara getmək, ürəyində nə arzu var? Qarabağın harasına getmək istəyirsən? Şuşasına. Şuya, getmişəm. Gədər rapadra marşına, gəldim, qaydım, gəldim. Getdin, gəldin mi Şuşaya? Getdim, marşına, gədər rapadra qaydım. Mən hər yerə aparırlar. Maşallah. 14 yıl apardılar məni, hər yeri apardılar, o qədər danışmışam, aldan düşmüşəm. Can, babamız bizim daimi sevincidir, çünki artıq qalibiyyəti, qələbə xəbərini qeyd edib. Babamız səhərdən burada, ay can, ay can baba. Cənab prezident necə dedi, necə dedi mənfur düşmənlərə? Bir dənə göstər. Necə qaytardı, necə qaytardı? Necə qaytardı, necə dedi mənfur düşmənlərə? Yox, yox. Cənab prezident, Ali Başkomandan düşmənlərə necə dedi? Ali Başkomanda sağ olsun, mənə maşın da verir, öv də verir. Maşallah. Maşın da verir, 6 ildir maşın verir, öv verir.
Baba. Sağ olasın. Ölmezsiniz ağlayın. Allah ömür versin. Maydan sen. Mayadan ben 500 manat pul veririm. Ah size de kurban olarak. Ayda da 600 manat pul alırım. Bak bundan ben... sonra. Belə. Can, ay can. Bizim babamıza Allah can sağlığı versin. Hal-hazırda bəli bizi izləyən izləyicilərimiz, bizim canlı yayıma qoşulan izləyicilərimiz. Ruslar da yaman oyunu alırdım. Rusları. Ruslar deyirdi ki, bu Natif Mendi. Dedim bana ne? Oraya yedirdi, oynattım. Dedim, ah, deyil, toşa, zilyonuna yer, roşa. Akdobur dedi, ne var? Zilyonuna yer, binokrat. Ah, deyil, kalya, kalya molada ya. Ah deyip dumala, sigarişka mola da, ah deyip toşa, zilyonla yer roşa, oynadırdım bunları. Ay Allah size can sağlığı versin, can babacan, babada o kadar maraqlı, məzəli söhbətler var ki, gel görəsin. Almanya'da olan derin, hamdan öp gelmiştim. Maşallah, neçə gün bilirsin ay baba? Sabahın xeyirden ne deyip, kut morgun, sabahın xeyir. İngilizce mi bilir? Xeyirden ne deyip, kut entak. Ay, Alman dili de görsen. Akşam deyir, gece xeyre kaldı. Orada afudur deyin, gece xeyre kaldı. Kamerat, oğlan, freyleyin, kız, bravo gelin. Komu ye, gel buraya, du kom, siz gelin. Ali kom, mamız gelin. Kut, yakşıdır, niks kut, yakşı diyor. Ya ya baş deyin, he başa düştüm, niks baş deyin. Başa düşmedim. Babanın bum, yaklaşına bum, deyir, şöyle, tel kalmış. Bugün göz, naz, saç. Babacan, Allah ömür versin. Kaput öldü, kut yakışırdı, kaput öldü. Hindi olsa lafı yöntü. Arbaydı işte. Maşallah, dilleri de nece bilir baba yattaşına mehter kalmışam. Hatta tek mendeyim. Kompani işte lafı, yer yerinde yat. Bizim bu dəqiqə izləyən izləyicilərimizə xoş sözlərdir verilişinizlə bağlı. Təşəkkür edirəm xoş sözləriniz üçün. Hətta deyirəm ki, mən deyincə, siz deyin, biz eşidək. Sabahınız xeyir, hörmətli Spes telekanalının gözəl işçiləri. Hər birinizi salamlayıram. Mənim rəfiqəm var Sumqayıtda, Tamella xanım. Onun oğlu da əskərdir Murad. Qubadlıda, hal-hazırda Qubadlıdadır. Ona salamlarımı çatdırıram. İnşallah, deyirəm ki, inşallah Murad sağ salamat qayıtar evinə, sevdiklərinin yanına. Bəli! Mənim canlı oldu yumurumdan burada. Can baba, can, can. Yumurumdan burada mənim canlı. Canab Ali Başkomandan. Gələ beş oldu Allah aşkına. Ay Allah sizə qurban olun mən. Sağ olsun, İlham Əliyev sağ olsun. Allah onu min yaşasın, xudavə edərəm. Babacı Heydar'ın da sağ olsun. Can. Allah Heydar'a da rehmet eylesin. Heydar'ın da şöyle anasını sürdü ona halal olsun. Ermenileri böyle vurdu parmağını. Öyle böyle de Ermeni. Can, can size kurban olalım. Babamıza Allah can sağlığı versin. Babamızın hem yaddaşı mühteşemdir. Çok güzel yaddaşı malik bir babadır. Dilleri görürsünüz ki ne güzel bilir. Rus dilinde, Alman dilinde temiz deyir, danışır. Ve hatta bunu nümayiş de elətdirdi bize. Eyni zamanda güzel deyir. Şehir yazma ve bilme kabiliyyeti var ki. O şehirler de maşallah sine defterdir. Bak hele bu bugünkü efirimizle de bağlı. Siz değerli izleyicilerden elbette ki təkliflerinizi ve isteklerinizi almak bize çok hoşdur. Elə növbəti bizə zəng edib və səs göndərən izləyicimiz də var ki, deyirəm, gəlin elə bərabər dediklərini eşidək. Salam, sabahınız xeyir, dəyərli Günaydın Aləbdən kollektivi və dəyərli aparıcılar Ərdoğlu və Pirə xanım. Sizə Beyləqindən qıcaq dolusu salamlar. Füzələrin 55 nömrəli tam orta məktəbin fəxirlərindən olan şəhid Nüsrətli Ceyhun Ağıloğlu və onun timsalında bütün şəhidləri Allahdan rəhmət diləyirəm. Sizdən istəyim budur ki, Manaf ağabeyi verilişinizə dəvət edəsiniz. Mən sizi daimi izləyəcəm. Hal-hazırda növbəti izləyicilərimizdən gələn səslər var ki, hər birini əlbəttə tez montaj edib efirə çatdırmıram, amma böyük məmnuniyyətlə sizi səsləndirəm. Salam, Sirə xanım, necəsən? Mən hər gün sizin verilişinizə baxıram. Adım Şamamadır, Muxtarovda yaşayıram, Cəbrar rayonunam. Sizin çox gözəl verişiniz var, qəşək veriş aparırsınız. O gün olsun sizinlə Cəbrarda görüşüm mən.
can. Amin, amin. Xoş sözlərə görə təşəkkür etmək istəyirəm. Çox sağ olun, çox minnətdaram sizə. Mənim dəyərli və eyni zamanda bizim proqramımızı izləyən izləyicilərimiz, sizə xoş sözləriniz üçün təşəkkür etmək istəyirəm. Və əlbəttə ki, efirimizi hazırlayan zaman düşünürük ki, mütləq olaraq sizin istək və maraqlarınıza dair proqramımızı tərtib edək ki, sizə də xoş olsun. Aldığınız hər bir mesajlar, yazdığınız hər bir kəlmələr bizim üçün çox əziz və dəyərlidir. Və eyni zamanda hal-hazırda istəyirəm ki, bizim əlbəttə ki, Qarabağımızda olan zaman daha Xocavənddə daxil olduğumuz bəzi evlər var idi ki, onların bəzilərinin görüntülərini çatdırıb vermişik, bəzilərini hələ də verəcək, çatdırmamışıq hər birini verməyə və növbəti bir ev haqqında sizə danışmaq istəyərdim. Amma deyirəm, gəlin danışmamışdan öncə izləyək, daha sonra danışaq. Məktəbin yaxınlığında növbəti bir evdir. Amma açıq deyim, çox qəşəng, böyük, yəki, geniş evlərdir. Hətta bir dəqiqə, burada da aşağısı da var, aşağı mərtəbə də var. Hə. Aşağı bayra çıxış da var, bax, məhlə həyətə çıxır. Həyətə bura çıxırsan, fikir ver evə. Çox gözəl proyektlərlə tikilib evlər. Hətta bu ev elə 3 mərtəbə ev oxşur, çünki aşağısı da var birinci mərtəbəsi. Dez padvalı da bildiyim qədər elə var. Hər bir evin zirzəmisi də var burada. Gəl, bax. Aaa, Mr. Bim, sizin Mr. Bimə ehtiyacınız yoxdur, onların elə Paşinyanları var, onlara bəsdir. Mr. Bimə niyə baxırlar? Bütün dünya Paşinyana gülür, bunlar isə Mr. Bimə gülürlər. Ayda, bax, deyir bu şəkillərdən görür nəsə? Yox, qalmayım. Köklənməmiş piyanolar. Nədir? Aaa. Silahları olmayıb. Silahları qutaranda başlayıblar. Çağır başlıqlarını istifadə eləməyə. Bu arada silah tapdım. Bu da qalsın yadigar. Mən bugün geri bir dənə qab götürədim. Yadigarlar. Əlavə nömrələri tapmışam. Armenoyun nömrəsi var. Armenoy. 24-50-05. Sonra Hırşur. Xırşur da xırşyaydı. Ay Allah, özləri kimi. Valeri var burada. Dom var burada. Nədir bu? Arçvyak, Arçvyak. Vayak, Arson. Adlara bax, ay. Adları da özləri kimi. Adları da deyirəm, özləri kimi eybəcər deyir. Deyirəm, binə burada olub, binəlilər burada olub. 90, xaçlı, 493. Evimizə xoş gəlmişik. Bax, məktəbin yaxınlığındakı evlərdən biri. Ev sahibi. Evimizə icazəsiz girmişik. Bu dəfəlik bizi üzülü sayın. Növbəti dəfə sizinlə bərabər gələrik. Çay içməyə. Amma qəşəng evimiz var. Sahibinə qismət inşallah. Xeyir işlərdə otursun. Hər şey hazırdır. Qəşən həyət yanı sahələri var, evlərimiz. Özü deyirəm ki, rahatlıqla sizə qonaq gələ bilərik. Otaqda bir evdə neçə yataq otağı var, maşallah. Gör nə qədər yataq otaqları var. Gəl, gir, istirahat elə də bu evlərdə də. Yəni, yayda inşallah, bura açılan kimi yayı buradayam. Hər əlin evində bir gün vaxt keçirəcəm.